Füzuli rayon icra hakimiyyətinin inzibati binasında xüsusi karantin rejiminin tələblərinə riayət olunmaqla Real TV-nin təşkilatçılığı ilə çəkilən Dəmir yumruq adlı sənədli filmin təqdimatı keçirilib. Təqdimatda rayon icra hakimətinin başçısı Ali Əliyev və aparatın digər məhsul şəxsləri iştirak edib. Filmdə Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Vətən müharibəsində qazanılan qələbədə Azərbaycanın müxtəlif bölgələrində yaşayan asayiş xalqlarının gənclərinin iştirakı ilə onların torpaqlarımız uğrunda vətənin çağırışına necə sevgilə cavab verdiklərininə bəhs edilir.